Qazax yox, Naxçıvan atəşə tutuldu. Ermənistanın Naxçıvan istiqamətində atəşkəsi pozması təxribatların başlanğıcı ola bilər. Son bir neçə gündə erməni qoşunlarının sərhəd boyu ərazilərdə cəmlənməsi, hücum silahlarını yerləşdirməsi və mühəndislik işlərini sürətləndirməsi müşahidə edilir. Baş verənlər göstərir ki, erməni qoşunların hərəkətə keçməsi 1 aprel 28 iyun tarixində nəzərdə tutulan hərbi təlimlərlə bağlı deyil. Bunu Ermənistan Müdafiə Nazirliyinin öz ərazimizdə mühəndislik işləri aparmaq, müdafiəni gücləndirmək, suveren hüququmuzdur açıqlaması da təsdiq edir. Daha öncə də yazmışdıq, aprelin 5-də Brüsseldə keçiriləcək Ermənistan-Avropa Birliyi ABŞ formatındakı görüş ərəfəsində qərb qüvvələrinin bölgəyə cəlb edilməsini əsaslandırmaq üçün sərhəddə müəyyən eskalasiyanın yaradılması gözləniləndir. Bu kontekstdə diqqət çəkən məqamlardan biri Avropa Birliyi və ABŞ-ın Ermənistanın sərhəddə qoşun toplamadığı və sərhəddə sabitliyin olduğu haqda israrlı açıqlamalardır. ABŞ Dövlət Departamentinin sözçüsü Matthew Miller də rəsmi Bakının İravanın sərhəddə qoşun cəmləməsi haqda bəyanatına istinadən ritorika Ermənistan-Azərbaycan sərhəddində gərginliyə və hərbi əməliyyatlara səbəb ola bilər açıqlamasını verdi. Bu yanaşmalar Ermənistanın təxribatı ilə baş verə biləcək mümkün eskalasiya Azərbaycanı günahlandıracaqlarından xəbər verir. Ermənistanın hücuma məruz qaldığı görüntüsünün 3 məqsədi var. Rusiya hücuma məruz qalan Ermənistanı müdafiə edə bilmir. Ermənistanın təhlükəsizliyi və müdafiəsi məqsədi ilə bölgəyə qərb qüvvələrinin cəlb edilməsinə ehtiyac var. Hücum edən tərəf kimi rəsmi Bakıya təzyiq edəcəklər. Təxribatın Qazax istiqamətində olması ehtimalı daha güclü idi və Paşinyan bundan həm də kəndləri qaytarmasa müharibə olacaq tezisinin təsdiqi üçün istifadə edə bilərdi. Lakin atəşkəs Qazax yox, Naxçıvan istiqamətində pozuldu. Bu, Azərbaycan ordusunun irəliləməsi qorxusundan qaynaqlana bilər. Birincisi, mümkün toqquşmada Azərbaycan ordunu sərhəddə bitişi 4 kənd istiqamətində irəliyə çəkə bilər və buna görə Bakını ittiham edə bilməzlər. Çünki Paşinyan özü bu kəndlərin Azərbaycana məxsus olduğunu təsdiqləyib. İkincisi, Azərbaycan ordusu 4 kənd istiqamətində irəliləyəcəyi təqdirdə Ermənistan ərazisinə hücum edir. İddiasını irəli sürə bilməyəcəklər. İravana və sərhəddə eskalasiya üzərindən bölgə ilə bağlı planlar quranlara Ermənistana hücum edilir görüntüsü yaratmaq lazımdır ki, atəşkəsin Naxçıvan istiqamətində pozulmasının da bundan qaynaqlandığını hesab etmək olar. Paşinyan 2016-cı ildə Qarabağ haqda görün nə deyibmiş. Paşinyanın 2016-cı ildə hələ deputat olarkən Azərbaycana münasibəti Qarabağ mövzusunda fikirləri tamamilə fərqlidir. Axaraz Qlobal İnfaza istinadən xəbər verir ki, bu barədə Aravot nəşrinin məqaləsində qeyd olunur. Nəşir Paşinyanın 2016-cı ildə o zamançı hakimiyyətin Azərbaycanla münasibətlərin tənzimlənməsi üçün Qarabağ məsələsində kompromisa getmək fikrini tənqid etdiyini bildirib. Bununla bağlı Baş nazir 8 il öncə öz Facebook hesabında canlı yayımda səsləndirdiyi fikirləri xatırladıb. Paşinyan həmin çıxışında bildirib, sadəcə güzəşt atmosferinin mövcud olduğu şəraitdə kompromisdən danışmaq mümkündür. Rəqibiniz və ya qarşı tərəf sizi məhv etməklə hədələyəndə siz cavab olaraq deyirsiniz, biz kompromislərə hazırıq. Bu isə artıq o deməkdir ki, siz təslim olmağa hazırsınız. Baş nazir bu açıqlamasından 2 il sonra 2018-ci ildə Ermənistan kütləvi informasiya vasitələrinə müsahibəsində bu fikrini bir daha xatırladıb. Nə qədər ki, Azərbaycan Xankəndində və İravanda çay içməkdən danışır. Biz erməni lüğətindən kompromis sözünü silməliyik. Nəşr yazır ki, Paşinyan 2018 və 2020-ci ildən sonra Azərbaycana münasibətdə fikirlərini tamamilə dəyişib. Ermənistan qərbi Azərbaycana çevrilir. Şübhə yoxdur ki, Ermənistanın başnaziri Paşinyan, ABŞ dövlət katibi Antony Blinken və Avropa Komissiyasının sədri Ursula von der Leyen arasında Brüsseldə keçiriləcək görüş ilk növbədə Rusiyanı Cənubi Qafqaz regionundan çıxartmaq məqsədi daşıyır. Axaraz xəbər verir ki, bunu erməni politoloq Qagik Artunyan deyib. Onun sözlərinə görə bu görüşdən Ermənistan üçün heç bir müsbət nəticə gözləmək olmaz. Artunyan hesab edir ki, Azərbaycanla münasibətlərdə, o cümlədən ərazi məsələsində yeni güzəştlər müqabilində İravanın yeni maliyyə yardımı paketi təklif olunacaq.
Bu Ermənistan hakimiyyətinin niyyətidir və bu halda yeni heç nə baş verməyəcək. Ölkə qazandığından daha çox itirməkdə davam edəcək. O əlavə edib ki, İrəvanla Moskva arasında münasibətlərin ardıcıl pisləşməsi artıq ticarət iqtisadi əlaqələrində fəsadlara gətirib çıxarır və qarşıdan gələn görüş bu tendensiyanın yalnız davam olacaq. Hakim qrup qərb ağalarının göstərişlərinə əməl edərək ölkəni ucuza və parça-parça satmaq və sadəcə olaraq Qərbi Azərbaycan adlanacaq müəyyən əraziyə çevirmək üçün hər şey edəcək. O, ilin sonuna kimi ABŞ-da hakimiyyət dəyişliyinə ümid etdiyini, bunun nəticəsində Ermənistanın özündə proseslərin başlayacağını və bunun da hazırki hökumdarların getməsinə səbəb olacağını bildirib. Yalnız bundan sonra qardaş Rusiya ilə münasibətlər yenidən normallaşacaq. Bizi torpağa qaytarmamağa Rusiya məcbur etdi. Rusiya müharibəyə görə məsuliyyət daşıyır. O, bu regionda sülh istəmirdi. Moskva iki tərəfin mübarizəsindən razı qaldı və bu mübarizədən qazandı. Yeni Presas xəbər verir ki, bunu Ermənistanın Hakim Mülkü Müqavilə Partiyasının deputatı Qaqiq Melkonyan deyib. Düşünmürəm ki, Azərbaycan xalqı müharibə arzusundadır. Son sorğulara görə Azərbaycanlıların 78%-i müharibənin əleyhinədir. Onlar sülh istəyir, biz də istəyirik. Ancaq burada fərqli bir sual var. 1994-cü ildə qalib gəldik və sülhə getmək imkanımız oldu. Amma bunu etmədik, buna razı olmadıq. Çünki Rusiya sülh istəmirdi. Bunun ardınca 3 həmsədrin görüşləri keçirildi. Onlar ildə 15-20 dəfə Bakıya, İravana, Xankəndiyə gəlirdilər. 1997-98-ci illərdə sülhün bağlanması üçün mərhələli və paket variantları təklif olunanda biz dərhal bir qarış torpaq da verməyəcəyi ideyasının tərəfdarı olduq. Bizi bir qarış torpağı da verməməyə təhrik edən kim idi? Təbii ki, Rusiya. O, bu məsələnin sülh yolu ilə həll olunmasını istəmirdi. Moskva Azərbaycanı silahlandırmağa başladı və milyardlarla dollarlıq silah satdı. Bakı digər ölkələrdən də müxtəlif təyinatlı silahlar aldı və getdikcə güclənməyə başladı. Yalnız bundan sonra sülhün imzalanması və 7 rayonun qaytarılmasına razılaşdı. Lakin Azərbaycan razılaşmadı. Kazandakı görüşdə Azərbaycan sülhə getmək istəmədi, çünki hərbi balans artıq pozulmuşdu, o bildirib. Belarus müharibəyə hazırlaşır. Belarus müharibəyə hazırlaşır, lakin heç kimlə vuruşmağa can atmır. Axaraz xəbər verir ki, bunu Belarus prezidenti Aleksandr Lukaşenko deyib. Belarus öz gələcəyini dinç qurmaq istəyir və yalnız quruculuğa meyillidir. Güya biz döyüşmək istəyirik, bunu deyən heç kimə inanmayır. Biz müharibəyə hazırlaşırıq, mən bu barədə açıq deyirəm. Sülh istəyirsənsə müharibəyə hazırlaş. Bunu mən deməmişəm, amma bu çox yaxşı deyilib. Hazırda ölkədə müvafiq hazırlıqlar gedir. Lakin Minsk heç kimi hədələmir. Başqasının torpağını istəmirik, o bildirib.